Salam dostlarımız, hər vaxtınız xeyir olsun. Gəlmişəm yenə mən dostumun yanına. Bax bunlar yol nişanlarının modelləridir. Bunun içərisinə yol nişanları qoyulacaq. Bu hər birimizə lazım olur. Yolda da diqqət edirik. O da bizim üçün xeyirli bir işlərdir. Bu bizim şablonlardır. Şablonların kəsim yerini sizin üçün təqdim edərəm. Baxa bilərsiniz, burada növbə-növ şablonlar var. Hər birisi yenidir. Buyurub gələ bilərsiniz. Ünvanımız Şərifzadə 71 Yasamaldır. Burada olan avadanlıqlarla elektrik məlumatları üçün də hər bir şeyləri burada düzəltmək üçün bura müraciət edə bilərsiniz. Nə istəyirsinizsə sizin üçün buradakı gördüyünüz lazer aparatında və bu şablonların hər biri bu lazer aparatında hazırlanmışdır. Buyurub gələ bilərsiniz, görürsünüz nə gözəl işlər gedir burada. Hər biri də dəqiqliklə, yəni yerbəyer olunan bir işlərdir. Buyurun gəlin, sağ olun, təşəkkür edirəm dəyər verdiyiniz üçün. Təşəkkür edirəm.